Birinci Qarabağ müharibəsində itkin düşən və şəxsiyyəti müəyyənləşdirilən daha 7 şəhidin meyit qalıqları ailələrinə təhvil verilib. Şəhidlərlə vida mərasimindən sonra onların meyit qalıqları torpağa tapşırılıb. Paytaxtdan Suraxanı rayonu Əmircan qəsəbəsində 1-ci Qarabağ müharibəsinin şəhidi Cəmaləddin İbrahimovdan vida mərasimi keçirilib. Vida mərasimindən sonra şəhidin meyit qalıqları torpağa tapşırılıb. Qeyd edək ki, Cəmaləddin İbrahimov 1994-cü ildə Füzuli rayonunun Yuxarı Seyid Əhmədli kəndi istiqamətində gedən döyüşlərdə itkin düşüb. 1-ci Qarabağ müharibəsində itkin düşən və şəxsiyyəti müəyyənləşdirilən şəhid Əbülfəz Əbilovdan da vida mərasimi keçirilib. Əbülfəz Əbilov 1994-cü il yanvarın 19-unda 1-ci Qarabağ müharibəsi zamanı gedən döyüşlərdə Füzuli rayonu Aşağı Seyid Əhmədli kəndində itkin düşüb. Onun nəşinin qalıqları 44 günlük vətən müharibəsindən sonra sözügedən ərazidə aşkarlanan kütləvi məzarlıqda tapılıb. 31 ildir yolunu gözləyirdik. Bu xəbər gələndə elə həm kədərləndik, həm də sevindik. Kədərləndi ona görə ki, yəni sağ salamat gözləyirdi yolunu. Sevindik də ona görə ki, ən azından heç olmasa ziyarət edə biləcəyimiz bir məzar olacaq. 1-ci Qarabağ müharibəsində itkin düşən və şəxsiyyəti müəyyənləşdirilən şəhid Tahir Şirinovda dəfn olunub. Şəhid Mehdiabad qəsəbəsində yerləşən Şəhidlər xiyabanında torpağa tapşırılıb. Tahir Şirinov 1993-cü ilin 10 oktyabrında Füzuli rayonu Şükürbəyli kəndində itkin düşüb. Onun qalıqları Füzuli rayonunun Balabəhmənli kəndindəki kütləvi məzarlıqda aşkar olunub. 1-ci Qarabağ müharibəsi şəhidi Cavanşir Hüseynovun da meyit qalıqları torpağa tapşırılıb. 1993-cü ilin 23 oktyabrında Füzuli rayonu Şükürbəyli kəndində itkin düşən Cavanşir Hüseynovun qalıqları Füzulinin Balabəhmənli kəndində yerləşən qəbristanlıqda naməlum şəhid kimi dəfn edilmişdi. 1-ci Qarabağ müharibəsində itkin düşən Elman Cəmalov da dəfn olunub. O 1992-ci il yanvarın 1-də Şuşa rayonu Daşaltı kəndində itkin düşüb. Onun nəşinin qalıqları 44 günlük vətən müharibəsindən sonra sözügedən ərazidə aşkarlanan kütləvi məzarlıqda tapılıb. 33 ildir mən yol gözləyirdim. Bilirdim o gələcək. Bilirdim balaca. Ürəyim rahat idi onun tərəfi. Gec olar azıb gələcək. Biz Allahın ümid gözləyirdik yolunu. Bilirdik ki, gələcək, nə vaxt ölürsə də dirilsin olsa gələcək. Qəmbər Yarıyev 1-ci Qarabağ müharibəsində könüllü olaraq vətənin müdafiəsi üçün döyüşlərə qoşulmuşdu. Şuşa rayonu Daşaltı kəndi uğrunda gedən döyüşlər zamanı itkin düşüb. 32 ildən sonra şəxsiyyəti dəqiqləşdirilən Qəmbər Yarıyevin nəşinin qalıqları isə doğma yurdu Salyanda torpağa tapşırılıb. Günü bizə yetişdi, çatdıramaq üçün başımız olan böyüklərimiz Allah kömək olsun. 1-ci Qarabağ müharibəsinin mülki şəhidi Təranə Zeynalova ilə də vida mərasimi keçirilib. Şəhidin meyit qalıqları Bərdə şəhər qəbristanlığında dəfn olunub. Qardaşlarım da, dayılarım da, birisi bibilərim də, 3 yaşlı körpə bacım Aygünün də nəşi tapılar, gətirirlər, bizə təhvil verər. Bizim də gözümüz yollardan yığılar. Qeyd edək ki, Təranə Zeynalova 31 mart 1993-cü il Kəlbəcərin işğalı zamanı 3 qardaşı ilə birgə itkin düşmüşdü. Yaqub Mehdioğlu, Emin Babayev, Fidan Səfər, Space Xəbər, Salyan.